Amerika Birləşmiş Ştatlarında koronavirusa yoluxanların sayı 100 min nəfəri keçib. Qalanews.com saytı xəbər verir ki, bu rəqəmləri federal və yerli hakimiyyət orqanlarının məlumatları əsasında hesablamalar aparan John Hopkins Universiteti yayımlayıb. Məlumata əsasən, ölkədə 104.256 nəfər koronavirusa yoluxub, 1704 nəfər dünyasını dəyişib, 2525 nəfər isə sağalıb. Daha əvvəl Amerika Birləşmiş Ştatları Çin və İtaliyanı keçərək koronavirusa yoluxmuş insanların sayına görə dünyada birinci yeri tutub. Prezident Donald Trump bu rəqəmləri yaxşı işləyən test sistemi ilə izah etdi.